Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Bugünkü dəyərli qonaqlarımız da elə öz səsləri, avazları ilə bugün yenə sizlərin könlünüzə bir sığal çəkəcək. Əlbəttə, əsl səsin sehrinə düşəcəksiniz və buna əminəm. Dəyərli tamaşaçılar, qonaqlarımı sizlərə təqdim edirəm. Yəqin ki, tanıdınız. Elnur Zeynalov, əməkdar artist və gözəl xanım, geyimi, kejimi, yaraşığı, xanım xatınlığı, əsl Azərbaycan gözəli olan Ayşən Mehdiyeva, Azərbaycan televiziyasının solisti. Musiqiçilərimizi sizlərə təqdim edirəm. Tarda Sənan Əliyev, kamançada Anar Yusif, sintezatorda Ceyhun Qurbanov, Nağarada vəfadar Ramin Zadə. Səs rejissoru Aydın Ağmaliyev. Hər biriniz xoş gəlmişsiniz, dəyərli qonaqlarımız. Siz də xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Elnur bəy, Ayşən xanım. Mən bugün çox şad oldum ki, sizi bugün verilişimizdə gördüm və bunun üçün Elnura xüsusi təşəkkür edirəm. Və gecikmişəm sizi bugünə kimi verilişimizə dəvət etməməkdə. Çox sağ olun, mən təşəkkür edirəm əvvəla, elə Elnura da, sizə də. Axşamınız xeyir olsun, gecənin səsi tamaşaçılarını salamlayıram. Gecənin sehrində, özür istəyirəm, salamlayıram hər kəsi. İnşallah ki, gözəl bir musiqi ziyafəti yaşada bilərik hər kəsə. İnşallah, buna mən əminəm. Mən də əlbəttə ki, salamlayıram bizi izləyən televiziya tamaşaçılarının hər birini. Hər birilərinin axşamları xeyirli olsun inşallah və Dilşad xanım, sizə də təşəkkürümü bildirirəm. Ən artıq dəfələrlə də sizin verilişinizin qonağı olan və həqiqətən çox baxımlı verilişiniz var sözün əsl mənasında. Yəni, mən bu verilişdən sonra mənə gələn zənglərdən, yəni mən dostlar tərəfindən ümumiyyətcə ardasa görəndə eləyəndə, siz axşam gecənin sehrində verilişində görmüşüm, ümumiyyətcə çox baxımlı verilişiniz var. Mən sadəcə sizin verilişinizə uzun ömürlük arzulayıram. Həqiqətən Azərbaycan musiqisinə, əsl Azərbaycan musiqisinə xidmət edən bir verilişdir. Çox təşəkkür edirəm, var olun. Bizim, mən arzu edirəm ki, bizim Qarabağın, bəli, sizin kimi gözəl bir səsə sahib olan evladı var və gün o gün olsun sizin bu səsiniz, muğamınız Qarabağda səslənsin inşallah. Və bəli, bizim Tovuz elimizin gözəl bir xanımı Ayşən Mehdiyeva bugün yeri pərəsti eləyəcəm. Xoşdur. Verilişimizin qonağıdır. Bilirik ki, dəyərli tamaşaçılar, bizim verilişdə həmişə folklorumuza, milli dəyərlərimizə, adət-ənənələrimizə üstünlük veririk və bugün də çalışırıq ki, o yolumuzdan sağa-sola dönməyək. Və həmişə deyir, sükanı belə saxla və bizim dedikodu ilə də işimiz yoxdur, sadəcə olaraq elimizdən, obamızdan, milli dəyərlərimizdən, milli adət ənənələrimizdən və milli musiqimizdən söhbət açırıq həmişə və bugün də əlbəttə iki gənc gözəl səsi ilə siz dəyərli tamaşaçıların hər birinizin evlərinin qonağı olacaq və bir az da ekrana yaxın əyləşin. Pür rəngi, mən bilirəm ki, çay, mürəbbəli çay, hamı düzüb süfrəsinə və sizləri seyr etmək üçün çox belə həyəcanlıdırlar hətta. Ayşən xanım, necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Yaxşıyam. Təbii ki, bugün sizin çöhrənizdən də bir pozitivlik yağır. Doğrudan da əhvalımız gecə saatlarda artıq. Birazdan hər kəs, belə deyim, yuxuya gedəcək. Doğrudan da çox pozitiv verilişdi. Təşəkkür edirəm. Yenə də dəvətiniz üçün. Mən də sizə təşəkkür edirəm və mən bugün ən böyük arzım oydu ki, Ayşən Mehdiyevanın o qədər gözəl səsi var ki və mən istəyirdim ki, Ayşən xanım əlbəttə bizim verilişdə son vaxtlar gələn hamı canlı ifaları olur, amma bir balaca soyuq Ayşən xanımın yanından elə keçib ki, imkan vermir ki,
o canlı oxsun. Allah qoysa, inşallah gələn verilişlərimizin birində Ayşən xanım söz verdi ki, mütləq bir balaca sağalım, səsim düzəlsin, gəlib canlı oxuyacam. İnşallah. Və elə ki, musiqimizdən söz düşdü, burada xanımımız, əlbəttə xanıma daha üstünlük veririk. Yerimizdə ondan hoş. Təbii. Mütləq, bax, bərin. Niyə Qarabağlılar hamısı yerli pərəst edir? Mən burada öz tovuzumun qızın... Bu bir zarafatdır. Niyə ham yerli pərəst edir? Biz niyə eləməyək? Zarafat edirəm, dəyərli tamaşaçılar. Buyurun, 510-38-06 telefonu ilə bizim qonaqlardan hansı musiqini istəyirsiniz, zəng edin. Əlbəttə, biz də sizin arzularınızı yerinə yetirməyə çalışacaq. Nə ifa eləyəcəksiniz? Gözəl bir ifa gələcək. Sözləri Tağ Sadiqə məxsusdur. Musiqisi isə Rauf Məmmədovundur. Ceyran adlan. Ay, nə gözəl. Ən çox sevdiyim ifa. Buyurun, Ayşə xanım. Buyurun. Dəyərli tamaşaçılar, bir daha telefonumuzu xatırladıram. 510-38-06 telefonu ilə buyurun, zəng edin və bizim gözəl, dəyərli qonaqlarımızdan könlünüz hansı musiqini istəyir? Buyurun, zəng edin, deyin. Gözümü
təşəkkür edirəm. Çox sağ olun, var olun. Doğrudan da Ayşən xanım ifa eləyəndə həmişə bizdə ümumiyyətlə xanımlar gələndə öncə tamaşaçılarımızın da çoxlu zəngi olur. Azərbaycan xanımları ən əlxüsus da muğam ifaçılarının geyimi, keçimi, ondan səhnə mədəniyyəti, duruşu, görünüşü gərək doğrudan da bir-birini tamamlasın. Və bugün həmi səsiniz, həmi doğrudan da bu xanımlığınız və hamısı bir-birini tamamladı qısa. Çox təşəkkür edirəm. Var olun. İnşallah yəqin ki bizim verilişin tez-tez qonağı olacaqsınız. Mən buna əminəm. İnşallah. İlnur bəy. Bəli. Nə var, nə yox? Yaxşı, hər şey qaydasındadır. Eşitdim, Ağdama çox keyif gəlirsən. Yəni hərdən gedirəm. Yəni orada tez-tez dövlət tədbirlərinə bağlı gedirəm. Həm də bildiyiniz kimi mən doğma məkanımdır, yurdumdur, ata-baba torpağımdır. Bu yaxınlarda da getmişdim, yaxşı bir erkənliyi vardı oradaydım. İnşallah bir gün də sizi dəvət edəcəm, sizin verilişin əməkdaşların kollektiv şəkildə. Ora, Ağdamda orada gözü Quzanlı qəsəbəsində gözəl bir çay evimiz var, orada bir çay qonaqlıq verə bilərim. İnşallah. İnşallah, inşallah Allah qoysa, tək Ağdama yox, bütövlükdə Qarabağımıza gedəcək. Nəsə bir qəribə bir səs gəlir, elə bil it yürür. Hə? Hə. Vallahi mən elə eşitdim. Canlı efirdə olur, hər şey olur. Siz eşitdinizmi? Hə. Deməli, tək mən eşitməmişəm. Yəni mən öz-özümə düşünmürəm ki, qulağıma səs gəlir, yox. Hamı eşidib. Və nə deyirdim, yadımdan çıxır, itin səsi bütün hürməyə yadımdan. Allah qoysa, inşallah bizim o həsrətində olduğumuz Qarabağımızda səsiniz, sorağınız gəlsin. İnşallah, sizin o çox gözəl səsiniz deyil, orada gəlsin. Çox yaxınlardadır inşallah. Ali baş komandamız başda olmaqla biz o günləri görəcəyik inşallah. İnşallah, inşallah. Hamının da bir arzusu var. Elə biz Qarabağımızda, bax, o gözəl səsi eşidək. İnşallah, inşallah. Siz nə ifa eləyəcəksiniz? Mən bu günlərim, bildiyiniz kimi, bu günəm yəni, ifadam yəni, canlı olacaq. Çox istəyirdim Ayşən xanım da ifəsini, amma məlum məsələdir, soyuqdur, yəni olur. Səsi bətkdir. Yəni, hamımızın başımıza gələn bir şey, qoxuyanların demək olar ki, yəni 100% hər kəsin başına gələn bir işdir. Musiqisi dostlarımla gəlmişəm bu günlərim, hər zaman mənim yanımda olan hər birinə təşəkkürüm bildirəm, sağ olsunlar, var olsunlar. Və bu gün çalışacağım, yəni milli ruhda ifalar olsun və ilk mahnımızda elə bəstəsi mənim özümə aid olan təsnif var, onu oxuyacağım. Arxasınıza isə ustadım, buradan da salamlayıram Arif müəllimi, xalq artistimiz, professorumuzu, ürəkdən salamlayıram. Arif müəllimin mahnılarından birini oxuyacağım inşallah. İnşallah. Buyurun. Təşəkkür. Telefonumuzu xatırladıram bir daha, 513-06, dəyərli tamaşaçılar, buyurun, zəng edin. Thank you.
ki sən mənim, mən sənə ruh deyərəm. Mən sənə ya ruh deyərəm, can deyərəm canım üçün. İçməsəyəm qanımı, inciyərəm vicdanım üçün. Sevəni sevənin sevdiyinə bəxşişi cani olar yanım. Mən də bəxşiş demişəm canımı cananım üçün. Ay canım, ay
Çox təşəkkür edirəm, Elnur bəy. Var olun, Allah sizi qorusun. Müsiqiçilərimizə də xüsusən təşəkkür edirəm. Gözəl formada müşayiət elədilər. Və hər ikinizə sualım var. Sualım deyəndə, yəni bax, biraz özünüzdən danışın, işinizdən, nə kimi işlər görürsünüz, nə inəyirsiniz, qabağa yeni il gəlir. Ayşən xan, buyur. Buyurun. Bu yaxından bir neçə konsertlərimiz olub. Təbii ki, az öncə qeyd elədiniz, Dövlət Televiziyasının solistiyəm və biz də bir neçə silsilə konsertlər veririk. Və bu yaxından ayrıca bir konsertimiz olub Heydər Əliyev Sarayında. Belə deyim, Güney Azərbaycanlılarla birlikdə Çingiz müəllimin, Çingiz Mehdiporun rəhbərliyi ilə gözəl bir aşıq gecəsi deyim, amma ki, yəni orada tək aşıqlar deyil, həm xanəndələr, həm vokalistlər də ifa edirdi. Və inanırsınız ki, bəlkə də mən Azərbaycanda, belə deyim də, 10 ilə yaxında artıq musiqiçi kimi fəaliyyət göstərirəm, yəni professional cəhətdən. Bəlkə də bizim musiqiçilərimiz və yaxud da ifaçılarımız o dərəcədə məşq eləmir ki, nəyin ki biz... Çox möhtəşəm bir konsert olur. Bəlkə iştirak etmişsiniz, bilmirəm. Yox, biz anons eləyirdik, amma həmən günü bizim veriliş var. Dünən Çingiz mənim bizim verilişin qonağı idi. Çingiz Mehdiporun alə hazır. Özü qonağı idi və orada iştirak edən aşıqlardan da, o qonaqlardan da dəvət eləmişdi. Çox yüksək səviyyədə konsert olub, onu bilirəm. Təbii, onu qeyd eləmək istəyirəm ki, yəni elə bir məşq mən bugünə qədər, belə deyim ki, görməmişəm. Biz sadəcə, məsələn... Özü 6 ay olub məşq. 6 ay məşq olub və axırıncı bir həftədə, deyim sizə, gün ərzində 8 saat məşq etmişik biz. Yəni, durmadan, yəni doğrudan, yəni bu tərif kimi deyil, sadəcə əslində istəyərəm ki, həmişə elə olsun. Yorucu olmadı. Yox, yorucu deyil. Əslində maraqlı olur. Məşq olub əslində maraqlı olur. Çox maraqlı olur. Gündən də günə yeniliklər olur məşqin içərisində. Amma o cür məşqdən sonra hansısa bir qüsur olmamalıdır. Təbii. Olmayıb da. Olmayıb da. Və onu da qeyd edim ki, artıq onların özünün öz işlərinə olan məsuliyyəti elə mənə də çökmüşdü. O qədər həyəcanlı idim ki, bəlkə də bugünə qədər heç bir konsertdə elə bir həyəcanım olmayıb. Bu işimiz olub, inşallah bu yaxından da Dövlət Televiziyasının xətti ilə tamaşaçılarla yəni göstəriləcək. İnşallah yenə konsertlərimiz olacaq və bu yaxından elə Çingiz müəllimin öz bəstəsini ifa edəcəm. Elə dünən təklif gəldi mənə. İnşallah, yaxşı işlərimiz i̇nşallah, olacaq. İnşallah və Çingiz bəy dedi ki, hətta bu yaxınlarda xarici ölkəyə də səfəri var. Bəli, olmalıdır. Və çox qəribədir ki, deyir, biz getmişdik Yaponiyaya. Yaponiyada deyir, bizim sazı, misal üçün, o qədər gözəl onu qəbul edirlərdi, dərk elə başa düşmürlərdi. Amma saz elə bir formada, onda da bax elə 6 ay məşq eləyiblər və sonradan deyir, mən orada elə qürurisi keçirdim ki, hətta özümü belə göz yaşlarımı saxlaya bilmədim ki, yəni bizim musiqimizi başa düşmədən bunlar necə gözəl seyirlər? Bəli, bizim Azərbaycan musiqisinin elə zənginliyi, böyüklüyü ondadır ki, nəyin ki, saz ifaçıdır, hətta bizim tarımız, kamarımız da həqiqətən dünyada, yəni biz gedirik bəzi xarici ölkələrə, biz orada görürük necə qarşılanır, həqiqətən. Yəni iş, bizim oxuduğumuzda onlar başa düşməsə də, bir də görsən Ayşə xanım da təsdiqləyə bilər, ağlayırlar. Həm ayağa qalxıb alqışla. Üzdə bir saz, götürəndə bir dənə saz, yadi bir tar, kamançada balaca. Bilirsiniz necə gözə qarşılayırlar onu? Çünki Avropada skripka nə qədər insan qulaqsır elə şeylərə, belə şeylər görəndə daha maraqlı. Həm də musiqinin mənə elə gəlir ki, o səsi, insan, misal üçün, hər hansı bir musiqi olur, hansı janrda olur olsun, onun o, yəni... Bizim musiqimizin kökü var. Bildiyimiz kimi UNESCO tərəfindən də, yəni Azərbaycan muğamı, bütün dünya musiqisinin şahı seçildi. Yəni, bu elə belə bir təsadüfi bir şey deyil. Əslində, bütün dünya musiqiləri bizim Azərbaycanımızın yəni, əsas yəni, 7 muğam üzərində qurulub. Yəni, bütün dünya musiqisi. Ona görə də bu UNESCO tərəfindən də yəni, təsdiqləndi ki, bəli, dünya musiqisinin şahı muğamdır. Yəni, belə. Hansı ölkədə sizin bax, ilk ifanızdan sonra böyük alqış olub və hamı ayağa qalıb?
Biz yadınızdan, yəni həmişə bax o xatirinizdə qalan. Və hansı ölkələrdə olmusunuz? Çox ölkələrdə olmuşam. Saysaq biraz vaxtımız gedər. Amma ən gözəl anşılıq olmuşdu Fransada. Orada çox gözəl qarşılanmışdı. Bəs sizdə açıq? Bir neçə ölkələrdə olmuşam. Təbii ki, hər zaman bizim musiqi türk, belə deyim, xalqların musiqilərinə daha çox yaxın olur. Türkiyədə daha çox yaxşı alqışlanmışıq. İtaliyanın özündə başa düşməsələr belə, yenə də hansısa bir, bəlkə də bizim musiqinin hansısa bir ladında, bir çalarında onlara təsir edən bir şeylər olur yəqin ki. Ona görə o qədər təsirlənirlər. Sizə, hər ikinizə uğurlar arzu edirəm və səsiniz bizim bayrağımız qoy dünyanın amin, hər yerində. Bax, o bayrağımız ən zirvələrdə dalğalansın. İnşallah. İndi nə ifa edəcəksiniz? İndi ifa edəcəyik. İkimiz duet çəkildi. Bu yeni lenti aldımışıq Ayşə xanımla birgə. Əslində iki dənə duetdir. Birin yəni hazır deyil. İnşallah bu yaxınlarda o da hazır olacaq Allahın izni ilə. Buradan mən salamlayıram. İnanırsınız ki, mən uğurlarla yaxından təmasda da olmamışam. Duet, əslində elə duet özü ki, yəni şeirin özündən yaranmışdı. İradə xanım var əlili, bir də Furqanı var. Onların dəyişməsindən götürməndə bir dəyişmə, yəni duet, yəni musiqisi də mənim özümə aiddir. Qaxsız. Nə gözəl, buyurun, siz yerinizi alınca bir telefon zəngimiz var. Alo. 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 Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kiminlə danışırıq? Sizi salamlayıram. Əleykümə salam. Və sizə çox sağ olun deyirəm ki, belə gözəl verilişlər təşkil edirsiniz. Əhalinin, yəni zövqünü oxşuyursunuz. O cümlədən bizim ailə sizə çox baxır. Özünüzü təqdim edin zəhmət olmasa. İştirakçılar, salamlayıram. Çox təşəkkür edirəm zəngə görə. Çox minnətdaram. Buyurun. Könlümdə həsrətim, qəlbimdə sözüm, sənsiz keçəm ana dənəcə dözüm. Bu sənli həsrətə qurbanam özüm, sənin görüşünə tələsirəm mən. Dilimin əzbəri sözü yar olub, həsrətlər sevənə çətin zor olub. Baxmaqdan yollara gözüm kör olub, sənin gəlişini gözləyirəm mən. Bu sənli həsrətə qurbanam özüm, sənin görüşünə tələsirəm mən. Baxmaqdan yollara gözüm kör olum, sənin gəlişini gözləyirəm mən. Gül tək çiçək təki bir ətirlisən, ömrümə bir dünya nur gətirmisən. Adını qəlbimin başına yazdım, səni divanə tək axtardım gəzdim. İçməmə nazım at, çox səbirlisən, sənin görüşünə tələsirəm mən. Dözmək çətinsə də yenə də dözdüm, sənin gəlişini gözləyirəm mən. Bu səlli həsrətə qurbanam özüm, sənin görüşünə tələsirəm mən. Baxmaqdan yollara gözüm kör olum, sənin gəlişini gözləyirəm. Eşitmək bu sözü səndən nə xoşdur, sənsizlikdə sağlam canın nə xoşdur.
gözləyirəm mən. Gül tək çiçək tək bilətirlisən, ömrümə bir dünya nur gətirmisən. Adını qəlbimin başına yazdım, səni divanə tək axtardım gəzdim. İçməmə nazıma çox səbirlisən, sənin görüşünə tələsirəm mən. Dözmək çətinsə də reklam vəkillərimiz sona çatdı. Mən hər ikinizə təşəkkür edirəm. Sizin duet o qədər gözəl alındı, o qədər gözəl insanlara xoş təsir bağışladı ki, mən bilirəm ki, tamaşaçılarımız üçün də çox onlar da gözəl qarşıladı və gecənin bu anında elə bir sifarişlə bu ifamız oldu. Çox sizə təşəkkür edirəm və sizə uğurlar arzu edirəm. Biz təşəkkür edirik və bir şey də tamaşaçılarımızın nəzərinə çatdıraq ki, bu mahnı yeni yaranıb və ilk olaraq da sizin verilişinizdə səsləndi. Həqiqətən. Nə gözəl. İnşallah xeyirli, uğurlu mahnılardan olar. Amin inşallah. Xalqımız tərəfindən də sevirlər inşallah. Amin və ikinizin də səsiniz bir-biriniz uyğundur. Elə bil ki, o araşdırırlar ki, görən mənim səsim kimə uyğundur, səs çemberi var filan. Əlbəttə ki, səs çemberi sizdə elə bil ki, artıq yəni bir biçimdədir. O qədər gözəl anlıq və mən sizə yalnız özə bizim verilişdə ilk dəfə səsləndisə, bu sizə uğur gətirir. İnşallah, Allahın izni ilə Ayşən xanıma da təşəkkürümü bildirirəm. Həqiqətən çox gözəl, çox gözəl bizim ifaçı xanımlarımızdan biri və birincisidir. Həqiqətən sözün əsl mənasında. Bu təşəkkürümü bildirirəm. Yəni dəvəti qəbul etdiyi üçün, mənlə duet oxuduğu üçün həqiqətən. Va, inanın, mən indi burada düzdür, efirdir. Yəni bəzən indi bilirlər, yəni ağ, qaranı qara demək də lazımdır. Sizin gözəl səsiniz var. Yəqin siz də təsdiq edirsiniz. Ürəyə yatımlı, məlahətli. Bəli, çox gözəl belə sizin səsiniz var. Çox gözəl, ha. Yəni, heç kəs məndən inciməsin. Düz, mən musiqiçi deyiləm, amma hansı bir ifa musiqi mənə gözəl formada çatırsa, mən onun sehrinə düşürəmsə, deməli, o insanın səsi gözəldir. Bəli. Bir telefon zəngimiz var. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Salam, əleyküm, Dilşad bəli. Əleyküm, əsalam. O gözəl durunuza mən çox valiyəm, mən həmişə sizə baxım. Çox təşəkkür edirəm, var olun ki. Mən Ağcabəddən danışıram. Çox əcəb edirsiniz. Buyurun, eşitirəm sizi. Mən həmişə sizi seyr edirəm. Çünki siz cavanlara yer verirsiniz. Bu orta nəsillər onsuz da çalır, hər şeyi bilirlər. Amma cavanları da yerləşdirmək lazımdır. Mən keçən ili 26-sı Xocalı vaxtında Mustafa Evrüfət Tarçal ana mahnısı. Bəli, bəli. Bəli, bəli. Mən onu çox istəyərəm bir nənə kimi, bir Azərbaycan qadını kimi. Onu bir də onu görəm, onu eşidəsiniz. O konservatoriyanın tələbəsidir, Ramiz Quliyevində tələbəsidir. Kimdir o? O orada çalsın,
mən də başım təhsil. Adı nədir, adın təhsil? Çox, biz çox təşəkkür edirəm. Çox sağ olun zəngə görə, minnətdaram. Var olun. İnşallah, yəqin ki... Və bizə, bizim rejissor dedi ki, deyəsən o bizim verilişdə iştirak edib. İnşallah yenidən yenə bizim verilişin qonağı olar. Çox sağ olun, təşəkkür edirəm. Və hər birinizə mən təşəkkür edirəm. Sizlərə uğur arzu edirəm. Uğurlarınız bol olsun. Həmişə, bax belə, xalqımızın, elimizin, obamızın ən sevilən, belə dəyərli sənətkarlarından birinə çevrilmişsiniz və həmişə də sükanı bax, belə saxlamaq lazımdır. Minnətdaram hər birinizə və növbəti ifa nə olacaq? Növbəti ifa Ayşin xanımla gəlir, yoxsa mənə? Sizdən. Məndən? Sizdən, istəyirsiniz. Valla, hər, buyurun. Siz nə ifa edəcəksiniz? Mən ümumiyyətlə, musiqisi Bəhram Nasibova məxsus olan Harda Sanatlı bir musiqini istərdim. Buyurun. Canlı olaraq. Buyurun. Telefon nömrəmiz 513-06, dəyərli tamaşaçılar. Buyurun. Əlbəttə, telefonumuzdan nə qədər zəng vursanız pulunuz getmir. İstədiyiniz anda zəng vurun, bizim dəyərli qonaqlarımızla telefon bağlantısı yaradın. Buyurun, Elnur bəy. Thank you.
ömrümü ne üçün hədər etdin? Yıxdım mən sənə biganələri bəxtəvərin etdin. Süleyha öz Yusuf'ini gör necə zindana saldı. Süleyha misali sen beni yoldan da beter ettin aman ay. Təşəkkür edirəm. Çox sağ olun Elnur bəy. Var olun.
Allah bir daha təkrar edirəm, sizi qorusun, hər birinizi, bu səsi sizə çox görməsin. Musiqiçilərimizə də təşəkkür edirəm. Doğrudan da tarda, kamançada, xüsusən Sənan bəy, Anar bəy, sizə xüsusi təşəkkür edirəm. Eləcə də Ceyhun, Vəfadar, hər biriniz var olun. Sağ olsunlar, hər biriniz. Səs rejissorumuza da xüsusi təşəkkür edirəm ki, yəni çox gözəl bir formada sizi müşayiət edirlər. Yəni, hamısı, yəni musiqiçilərimiz sözün əsr mənasında bizim Azərbaycanımızın yəni, ən profesional musiqiçilərindən biridir. Sağ olsunlar, hər zaman yanındadır. Artıq Sənan müəllim də Asifsinarladı Musiqi Kollecində yəni, pedagog kimi çalışır, tələbələri var. Eləcə də Anar müəllim də Asifsinarladı Musiqi Kollecində yəni, müəllim kimi, pedagog kimi çalışır, tələbələri var. Yəni, hər birinə uğurlar arzulurum. Ceyhun da ki, illərin dostudur. Magistr deyincə sənət universitetində, yəni sənətinin peşəkarıdır. Həmçinin də bizim qardaşımız, hamısı konservatoriyanın tələbələridir. Yəni, savadlı musiqiçilər tərbiyyədir, sağ olsunlar. Və hər birinizə uğurlar arzulayıram. Gün o gün olsun, elə bizim, bax, belə ansambl, siz bir yerdə ilk Qarabağımızın qələbə müjdə sorağını i̇nşallah, sizin inşallah, gözəl Allah. Müşayiətinizlə i̇nşallah, inşallah. Biz duyaq bir yerdə, gecənin sehri verilişinlə bir yerdə, elə birinci i̇nşallah. Ora çatan biz olaq. İnşallah, inşallah. Arzudur, bundan gözəl arzu nə ola bilər? Düzdür, inşallah. Bizdən qabaq bizim əskər zabitlərimiz, bizim vətən keşiyində bizim vətənimizi bəli. Qoruyanlar bizə müjdə verəcək. Amma bizim də arzumuz odur ki, ilk öncə biz, bax, o anda biz olaq və bizim kameramanımız hər biri, bax, bu kameralar orada düzülsün. Bəli, inşallah, inşallah. Və Ayşən xanım, canım gözüm, siz nə ifa edəcəksiniz? Mən də istəyirəm ki, bir Tahir Əkbər bəstəsi gəlsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sözləri Tağı Sadiqə məxsusdur. Musiqisi isə yenə qeyd edirəm ki, Tahir Əkbərə məxsusdur və adlanır Ana. Buyurun, buyurun oxuyun. Buyurun. Ayşə xanımı verilişə dəvət eləmişəm, amma özüm-özümüzü günahkar sayıram ki, biraz dincələrdi. Ondan biraz ağrıyır, kirib, filan. Amma insan nə qədər belə əhval rüyası gözəl olarsa, xəstəlik də tez keçib gedər. Buyurun. Qəhərim anasız qəlb edidim O müqəddəs qüdsiyə unudulmaz heç bir an O saf o pakülbiyə Qəlbimdədir hər zaman Qəlbimdədir hər zaman Müqəddəslik rəmsidir, zərifliyin özüdür Bu dünyaya açılan övladların gözüdür Ana əvəz edilməz, ana qəlbdən Silinməz Ana qəlbdən silinməz Övlad üzü gülməzsə Övlad üzü gülməzsə Ah, anamın üzü gülməz
anamın üzü gülmez. Mən o qədər gözəl oxursunuz, elə reklam gəlir. Deyirəm, bir daha təşəkkür edirəm, bir daha sağ olun. Və tamaşaçılarımızın da yəqin ki, xoşuna gəldi və dəyərli tamaşaçılar xoşunuza gəldisə, ya gəldisə yox, bilirəm ki, ürəyiniz olub və düzdür, həmişə bizim verilişdə mütləq şəkildə bir aşıq da olurdu. Amma bugün mən bu cütlüyə başqa bir istər aşıq, istər qeyri fərqi yoxdur, müğənni dəvət eləmədim. Çünki 2 saat olmasına baxmayaraq, bir də görürsən ki, vaxt gəldi, bəli, başa çatdı göz qırpımında. Bir daha təşəkkür edirəm. Təşəkkür edirəm, sağ olun, var olun. Minnətdarım. İndi siz nə ifa edəcəksiniz? Valla, siz bayaq elədiyik ifalarımızı, yenə burdan salamlayıram ustadımı. Birinci mən oxuduğum mahnı özümə məxsus idi, xəbərsiz. Sonra oxuduğum Qurban Edim sözlər və musiqisi mənim ustadım, professorumuz Arif Babayevə məxsusdur. Sonradan oxuduğum isə Allah rəhmət eləsin, Bəhram Nəsibov musiqisi idi. Ondan sonrası isə xalq mahnısı idi. Və bilmirəm, indi hal-hazırda nə ifadə edəcəyik, amma gedim ora ekspromt olaraq görək nə edir. Onun gözəlliyi budur ki, canlı ifa və heç nə ifa edəcəksiniz Elnur bəy? Qasım ağamından nəsə bir şeylər oxuyur. Buyurun.
Diye. Ey güzel peri, gitme gel beni, gelmesen de haberim var. Ey gülmen öyne öyne her cevredirsen haberim var. Bir gün yakar ahu seni ahu ya zeherim var. Leyli neçidi Neçidiyen hüsnü ile bevs edebilsin. Mecnun ne deyir, benim ondan artık hünerim var. Zülfün həvəsi ilə, ya o qədər dərdi sərim var.
sən anlamışdıqdə Can anlamışdıqdə rəqibin gözü çoxdur O tutdu yalışdı Bildi ona zərəri var ay da da Göstər gözəlim çeşmilə zülfün Fəxr etməsin nahi xütənmiş gütərim var Hələ vahid Hələ vahid az yazmışsan evladı vətən üçün Çox yerdə gedib lovqalanırsan əsərim var Xarı zənn etmə sağım Musiqi xadimlərini anamam Sağın musiqi xadimlərini Onların zövqinə gir Görnə məharətlər var Musiqi yer qəm dağıdır Zövq verir insana Dər ki qılmaz bunu onlar ki səfahətlər var Şairiyəyəm, musiqi xadimlərinin əssamıyəm Ayaman amayəm, yaraman amayəm Ayax, yaraman Şairim, musiqi xadimlərinin rəssamın İncə diqqətlə düşün Görnə məhayəm, rəflər var Yar, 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 yar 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 aman aman yar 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 aman Meyvelerden, meyvelerden, meyvelerden üç meyve var, üçü de bana yemeli. Meyvelerden üç meyve var, üçü de bana yemeli. Biri alma, biri heyva, biri nar. Biri alma, biri heyva. Heyva bir nar Alma sənin heyva da sənin nar Mənim balalar məni Alma sənin
həftədə bir yol gəlməlisən gəlməliyə. Ayda bir yol, həftədə bir yol gəlməlisən gəlməliyə. Ayda bir yol, həftədə bir yol gəlməlisən gəlməliyə. Ayda bir yol, həftədə bir yol. Çox təşəkkür edirəm, çox sağ olun, bir daha təşəkkür edirəm və dəyərli tamaşaçılar, əməkdar artistimiz Elnur Zeynalovun ifasında bəli, gözəl bir ifa. Bax muğamdan, bəli, ekspront oldu, bunda tamaşaçılarımıza deyə bilsinlər. Yəni, dediyimiz kimi, rəs muğam bizim muğamlarımızın şahıdır və necə deyim, dərslikdə də iş, yəni, bayat küt muamdan sonra rast muam ifa yani keçirik ki tələbələrimiz üçün, yani proqramda da elə tutulan ustadlarımız tərəfindən. Çünki rast muam içərisində bütün muamlardan demək olar ki var. Ona görə də rast muamdan biz sadəcə olaraq maye Hüseyin şöbəsi, bir də maye ayaq şöbəsini yəni ifa edir. Çox təşəkkür edirəm. Bax, canlı ifa gözəldir, yoxsa fonoqrama? Əlbəttə ki, canlı daha gözəldir. Çünki hər şey yani ekspront olaraq ifa olunur. Amma fonoqrama da belədir ki, onda düzdür. Əziyyətə düşmüşsüz. Əziyyətə də düşmür, amma onu da biz oxumuşuq orada. Olur. Sadəcə elə mahnılar var ki, o birdən görsünüz, yəni yeni olduğu üçün o mahnılar, yəni birdən görsünüz, musiqisiyle çatdırıb onu biz məşq edə bilmirik. Ümumiyyətcə, hər hansı bir tədbirə gəlir. Fövqəlidə hallar olarkən. Hə, də, misal üçün, Ayşə xanım, bax. Görürsən, fövqəlidə haldır, halsızdır, qızdırması var, ondan sonra biraz kirib, buna olar. Ona olar. Təbii amma ki. Siz maşallah, nə qızdırman var heç olmasında, nə kripsən, gül kimi oxuyursan, səsin var, gözəl musiqiçilərimiz səni müşahiyyət edir. Burada, bundan, burada heç fonoqram oxumaq olar mı? Olmaz. Sizin elə verilişində gözəlliyi, özəlliyi ondadır ki, yəni ifaçılara burada mən hər zaman demişəm, yenə də deyirəm, yəni özümüzü göstərə bilirik burada. Yəni hər canlı oxumaq istəyən hər bir kəs həqiqətən bu verilişdə özünü göstərə bilir. Çünki müəyyən verilişlər var ki, gedirsən biz də onları da başa düşürük. 3 dəqiqə, yəni canlı ifa istəyəndə də deyir 4 dəqiqə olsun. Yəni muğam da 4 dəqiqə ilə alınan bir şey deyil. Amma biz bu gün burada ürəyimizi sanki boşaltdıq illərin. Bizdə qonaq az olanda 2 saat gələn qonağım. İstəyirsən 10 dəqiqə oxu, istəyirsən 5 dəqiqə oxu. Yəni sizindir. Bu doğrudan da sizə geniş yer verilməlidir. Çünki canlı musiqi ifa olunanda mütləq şəkildə orada muğam ən çətin bir bəli, muğam, janırdır. Bəli, bizim musiqimizin köküdür. Yəni, muğam bizə, onu 3 dəqiqəyə, 4 dəqiqəyə başa vur demək o biraz heç düzgün də bir fikir deyil. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun, biz təşəkkür edirik. Dəyərli tamaşaçılar, mən öncə hər birinizə təşəkkür edeyim, sizə də təşəkkür edirəm. Tarda qoy elə bir daha bizim operatorlar, bizim bu dəyərli musiqiçilərimiz bir daha efirdə də qoy görək. Tarda Sənan Əliyev, kamançada Anar Yusif, sintezatorda Ceyhun Qurbanov, nağarada Vəfadar Raminzadə və bizim dəyərli səs rejissorumuz Aydın Ağamaliyev. Hər birinizə təşəkkür edirəm, minnətdaram. Çox sağ olun, çox sağ olun. Təşəkkür sizə xüsusi təşəkkür edirəm. Allah şəfanızı versin, gələn dəfə Allah qoysa səsi çıxmır, görürsən. Və sizə də təşəkkür edirəm. Mən təşəkkür edirəm. Mən sağollaşım, sonda sizin ifanızda bir ifa ilə tamaşaçılarımıza da sağ ol deyək. Bax, beləcə dəyərli tamaşaçılar, bizə ayrılan 2 saat vaxt sona çatdı. Sağ olun, Allah amanında qalın. Özünüzü qoruyun ki, sabah yenidən görüşmək ümidi ilə. Buyurun.